Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bir müddət öncə boşanma xəbərləri ilə gündəm olan müğənni Elçin Cəfərov xanımı ilə barışıb. Viral az olaya istinadən xəbər verir ki, Elçin Instagramda xanımı Aydan Rüstəmxanlı yenidən izləməyə başlayıb. Barışığın təsdiqi kimi isə digər diqqət çəkən detal Elçinin qaynı Cəmil Rüstəmxanlı ilə birgə foto paylaşması olub. Qeyd edək ki, boşanma xəbərlərindən sonra Elçin tam açıqlama verməmiş, o, bu söhbətlər barədə üstörtlü danışmışdı. Xatırladaq ki, cütlüyün Can adlı bir oğlu var.